Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Cəlləbat rayon sakini 2-ci qrup Əli Nuriyev Fabo Ovizoviç oğlu. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban xanım Əliyevə idi. Hörmətli cənab prezident və Mehriban xanım, məni 2013-cü ildə Cəlləbat rayonunda maşın vurub, həmin qəzadan sonra mənim sol ayağım tamamilə işləmir. Dəfələrlə mən Cəlləbat rayonunda həm də Bakı şəhərində müxtəlif xəstəxanalarda müalicə olunsam da bu günə kimi xeyri olmayıb. Bundan sonra 2016-cı ildə mənə ömürlük 2-ci qrup əlillik dərəcəsi verilib. Amma mənə verilən əlillik dərəcəsi düzgün verilməyib. Hətta mən 1-ci qrup əlillik dərəcəsi üçün müraciət eləmişəm 2017-ci ildə. Qeydiyyatda olduğum Cəlləbat rayon poliklinika şöbəsində həkim komissiyasından komissiyadan keçib forma 88-nə müraciət eləmişəm. Birinci müraciətimdə mənə verilən 2016-cı ildə mənə verilən 2-ci qrup əlillik dərəcəsini kəsib 3-cü qrup verdilər. Mən bundan sonra cənab prezident sizə, Mehriban xanıma, Nazirlər Kabinetinə müraciət eləyəndən sonra və Əmək və Xanının Sosial Müdafiəsi Nazirliyinin Əlillərin Sosial Məsələlər üzrə Şöbəsi rəisi, keçmiş rəisi Saday müəllimin qəbulunda olandan sonra mənə bildirdi ki, təkrar müraciət elə köməklik olunacaq. Mən də təkrar həkim komissiyasından keçib forma 88-nə müraciət elədim. Bundan sonra mənə 3-cü qrup vermişdilər. 3-cü qrupu da tamamilə kəsdilər və səbəb göstərdilər ki, sən əlil deyilsən. Bundan sonra mən sizə, cənab prezident, sizə, hörmətli Mehriban xanıma, Nazirlər Kabinetinə, Milli Məclisin sədrinə, İnsan Hüquqları üzrə müvəkkil Elmira Süleymanova ovaya müraciət elədim. Müraciətimdən sonra mətbuat vasitəsilə müraciət elədim. Müraciətimdən sonra Cəlləbat rayonunun keçmiş icra başçısı Əziz Azizov və hazırda Cəlləbat rayonunun polis şöbəsi rəisi olan Mübariz müəllimin köməkliyi ilə mənim 2-ci qrupum bərpa olundu. 5 illik bərpa olundu. Amma mənə verilən əlillik dərəcəsi düzgün verilməyib. Mənim əlilliyim 1-ci qrupa aid olduğu halda mənə 2-ci qrup verildi. Bununla bağlı mən dəfələrlə Nazirlər Kabinetinə müraciət eləmişəm. Mənim müraciətim baxılması üçün Əmək və Xanının Sosial Müdafiəsi yanında Dövlət Tibbi Sosial Ekspresiya Komissiyasına göndərilib. Amma bu günə kimi mən cavab almamışam. Hətta mən icra başçısı, Cəlləbat rayon icra başçısı, hörmətli Namiq Zeynalovun qəbulunda olmuşam. Hörmətli Namiq Zeynalov mənə bildirib ki, bu məsələ bizə aidiyyəti yoxdur. Əmək və Xanının Sosial Müdafiəsi Nazirliyinə müraciət eləməlisiniz. Və mən müraciət eləməyimdən bezmişəm də. Haqqında şikayət eləmək olar. Əmək və Xanının Sosial Müdafiəsi Nazirliyi atır Səhiyyə Nazirinin boynuna deyir, sənədləri düzgün göndərməyiblər. Səhiyyə Nazirliyi də deyir ki, biz deyil, Əmək və Xanının Sosial Müdafiəsi Nazirliyinə müraciət eləyiriz. Mən bu iki dövlət qurumunun arasında qalmışam. Mən də bu ölkənin vətəndaşıyam da cənab prezident niyə mənim şikayətimə biganəlik yaraşır? Açana qədər beləncə ki olacaq. Mən bununla bağlı dəfələrlə Əmək və Xanının Sosial Müdafiəsi Naziri Fazil Talıbovun, mətbuat katibi Fazil Talıbovun Facebook səhifəsinə yazmışam mənim şikayətimə baxmaq əvəzinə məni blok eləyib. Axşama qədər Sahil Babayev inkişafda islahatlardan danışır. Hansı islahatlardan danışır? Mən bu vəziyyətdə ola mənə ikinci qrup veriblər. Birinci qrup düşdüyü halda ikinci qrup veriblər. Cənab prezident, hörmətli Mehriban xanım, Azərbaycan Respublikasının Dövlət Tibbi Sosial Ekspresiya Komissiyasında birinci qrup əlillik satılır. Hal-hazırda mən neçə nəfər tanıyıram, sağlam olduğu halda birinci qrup alır. Mən ancaq əlil olduğum halda mənə birinci qrup verilmir. Mənim də hüquqlarım pozulub. Xahiş edirəm, sizdən mənə köməli geliyoruz. Hörmətlə, Cəlləbat rayon sakini Nuriyev Fabo Ovizoviç oğlu. Telefon nömrəm 050 773 92 82.